Ay Allah. Dostlar, bu məlumatı təcili paylaşın da. Kimin əlinə düşür paylaşın. Baxın, Sumqayıtdayıq hal-hazırda. Qadın 4 dənə uşağı ilə bu soyuq. Ay, bunların üstünə bir şey. Apar bunları maşına, qardaş, maşında bir şeyin üstünə. Sumqayıt Mədəniyyət Mərkəzinin önü. Nərimanov heykəli parkında. Baxın, parkda əri döyüb 4 uşağı ilə gəlib qalıb bu parkda. Bu uşaqların günahı nədir axı? Bu uşaqlar yazıq deyil. Dostlar, bunu bir dənə paylaşın da Sumqayıtdakı uşaqlardan. Sumqayıtda yaşayanlardan kim var, gəlsinlər kömək edin. Bu gecəlik heç olmasa bir yer olsun ki bunların yatmağına. 2-3 günlük bunların yatmağına bir şey yer olsun ki o digər hüquqi prosesləri həll edən nə bilim də nə qədər müddət aparacaq o hüquqi şeyləri, o polis, məhkəmə orası, burası. Amma o şeyləri həll edənə qədər bu uşaqlar axı kiminsə yanında qalmalıdır, haradasa qalmalıdır. Sumqayıtda valla pulunu da biz verərik, bir yer olsun. Mən Sumqayıtı tanımırıq, bilmirik. Bakıdan durub gəlmişik, zəng eləyiblər durub gəlmişik. Kömək edin dostlar, bu məlumatı paylaşın. Sumqayıtdan kim varsa tabeliyim bu mövzuya.